Əziz dostlar, biz davam eləyirik yayımımıza. Demək olar ki, 2016-cı ildə də bizim vaxtaşırı görüşlərimiz oldu. Çox tez-tez görüşlərimiz oldu Bakı şəhər üzrə təhsil idarəsi ilə və onlar yenə də yeni bir xəbərlə, təhsildə baş verən yenə də bir yeniliklə bizim studiyamızın qonaqlarıdırlar. Qeyd eləyək ki, Bakı şəhər üzrə təhsil idarəsinin nəzdində təlimə dəstək mərkəzi yaradılıb. Elə biz də bu mərkəzə bir dəstək jestimizi nümayiş etdirərək məhz Təşəkkür qeyd edirəm, edək ki, təşəkkür həmin edirəm. idarənin nümayəndələrini proqramımıza dəvət etdik ki, onlar da təhsil islahatlarından və eyni zamanda yeni yaradılan bu təlimə dəstək mərkəzinin fəaliyyətindən söz açsınlar. Həm söhbətlərimiz isə Bakı şəhər üzrə təhsil idarəsinin inkişaf layihələri sektorunun müdiri, eləcə də təlimə dəstək mərkəzinin nümayəndəsi Lamiyə Şərəfxanova. Lamiyə xanım, xoş gəlmisiniz. Eləcə də Bakı şəhər üzrə təhsil idarəsinin nəzdində yaradılan təlimə dəstək mərkəzinin rəhbəri Samirə Bektaşı. Doğrudur mu? Bəli. Samirə xanım, siz də xoş gəlmisiniz. Salamlayırıq Xoş hər gördük. birinizi. Sabahınız Lamiyə xeyir xanım, gəlin olsun. başlayaq sizinlə söhbətə. Ən azından bizim görüş təcrübəmiz sayımız yəni daha çox Bəli, oldu daha bundan. çoxdur. Bu gün də Çox ilk olaraq təşəkkür söz eləyirəm. istifadə etdim, biz sizə təqdim edirik. İlk olaraq bax bu mərkəzin yaranma səbəbinə bir toxunaq. Nə ihtiyacı var idi və bu mərkəz öz strategiyasında nələri icra eləyəcək? Ümumiyyətlə təhsil islahatları ilə də bağlı təbii ki, yeri gəlmişkən fikirlərinizi bölüşə bilərsiniz. Təşəkkür edirəm. Sabahınız xeyir olsun. Tamaşaçılarımızın sabahı xeyir olsun. Təşəkkür edirəm yenə də təhsil mövzusuna, yeni ilin astanasında bir daha toxunursunuz və bu mövzunu davamlı şəkildə aktual olaraq saxlayırsınız. Təlimə dəstək mərkəzinin yaradılmasıyla bağlı bir neçə kəlmə istəyirəm deyim ki, bu ümumiyyətlə təhsildə təhsil strategiyasının tələblərindən irəli gələrək davamlı şəkildə təlim prosesini dəstəkləmək və ümumiyyətlə bu baxımdan məktəbə bir dəstək vermə məqsədi ilə ötən ilin, yəni bir ildir artıq bu sahədə uzun müddətli tədqiqatlar aparılırdı və tədqiqatların nəticəsinə uyğun olaraq tədqiqatlar əsasən hansı istiqamətdə aparıldı? Bilirsiniz ki, artıq 2000 bir neçə illərdir ki, Azərbaycan təhsil sistemində yeni məzmun, yəni bizim kurikulum olaraq, proqram olaraq cəmiyyətə təqdim etdiyimiz yeni məzmundan söhbət gedirdi ki, hal-hazırda bundan bir çox müəllimlər də, valideynlər də ümumilikdə bəzən narahatçılıqlarını bildirirlər, bəzən rahatlıqlarını bildirirlər, bəzən davamlı şəkildə üzərində işləmələri tələb olunur. Fikir müxtəlifləri. Bəli, bəli, bəli. Bunlar, və bu yəni, məzmunu, normaldır. Yeni məzmunun təqdim edilməsi ilə yanaşı təbii ki, bütün dünya ölkələrində olduğu kimi məktəbə bir dəstək də lazım. Və mövcud təlimə dəstək mərkəzinin yaradılması Bakı şəhər üzrə təhsil idarəsinin tabeliyində olan metodik bölmənin, yəni metodik metod mərkəzin nəzdində yaranıb. Yəni cənab nazirin əmri ilə bir il tədqiqat, uzun müddətli tədqiqatlar aparıldıqdan sonra, məktəblərlə görüşdükdən sonra və bu sahəni beynəlxalq təcrübəni araşdırdıqdan sonra təbii ki, bu sahəni bir əsaslandırılmış şəkildə təhsil nazirliyinə və ümumiyyətlə daha yuxarı orqanlara təqdim edildi ki, biz təhsilə fərqli istiqamətdə xidmət dəstək göstərməliyik və bu baxımdan cənab nazirin 27 oktyabr tarixli təlimə dəstək mərkəzinin yaradılması ilə bağlı, yəni mövcud metodik mərkəzin metod mərkəzinin ləğv edilərək yerində tam yeni bir strukturda və tam yeni bir məzmunda təlimə dəstək mərkəzinin yaradılması kimi bir qərar formalaşdı, bir əmr ortaya çıxdı və təlimə dəstək mərkəzinin əsas funksiyası nədir? Bu strateji olaraq təhsil sistemində məktəb direktorundan başlayaraq tamamilə məktəb direktorundan başlayaraq burada bütün tədris prosesinin iştirakçılarını, həm şagirdləri, həm valideynləri, həm müəllimləri, həm təlim-tərbiyə işləri üzrə direktor müavini və bütün komponentləri tədris prosesinin bütün iştirakçılarını əhatə etməklə dəstək xidməti göstərə biləcək bir orqandır. Və təlimə dəstək mərkəzinin əsas funksiyası təbii ki, yaxın illərdə dünyanın beynəlxalq ölkələrin təcrübəsinə əsaslanmış şəkildə təlimə, ümumiyyətlə tədris prosesinə dəstək verməkdən ibarətdir. Nədir bu dəstək? Təbii ki, məzmunla yanaşı, Samirə xanım daha indi biraz geniş funksiyalarına toxunacaq təbii ki. Amma mən onu qeyd eləmək istəyirəm ki, təlimə dəstək mərkəzi təbii ki, bildiyiniz kimi uzun müddətli mövcud ənənələr yalnız metodik dəstəyin müəllimə göstərildiyi kimi Azərbaycan təhsil sistemində cərəyan ümumiyyətlə postsovet ölkələrində yəni yanaşma bundan ibarət olub. Yalnız müəllimə metodik xidmət göstərilib, yəni metodiki dəstək göstərilib. Ancaq yeni yanaşma onu tələb eləyir ki, nəinki müəllimə, tədris prosesində həm direktora,
həm təlim tərbiyə işləri üzrə direktor müavininə, həm təşkilatçı müavinlərə, həm kitabxanaçılara, eyni zamanda psixoloqlara. Burada valideynlərlə işləyəcək ayrıca mentor metodistlər nəzərdə tutulub ki, həm valideynlərə, həm istedadlı uşaqlarla, eyni zamanda bilirsiniz ki, uşaqlarla da ayrılıqda işləmək üçün xüsusi bir şəxs lazımdır. Bu təbii ki, Nazirlik nə də Bakı Şəhər Təhsil İdarəsi nəzdində ola biləcək bir şey deyil. Bu tam məktəbin içi-içə, məktəblə birlikdə gündəlik təmasda ola biləcək və təbii ki, məktəbə dəstək verə biləcək şəxslər olmalıdır. Ona görə bu şəxslər, bu xidmətlərin hər biri yeni təlimə dəstək mərkəzində formalaşdırılıb, strukturu ilə bağlı indi irəlidə bəlkə imkan olsa söhbət eləyərik ki, konkret olaraq hansı strukturlar formalaşdırılıb. Yəni, məqsəd tədris prosesində bütün komponentlərin metodiki dəstəyə ehtiyacı var və bu ehtiyacı qarşılamaqdan ibarətdir. Yəni, belə deyək də, yalnız müəllimi dəstəkləməklə tədris prosesində irəli getmək mümkün deyil. Direktoru da paralel olaraq dəstəkləmək lazımdır, valideyni də, bəli, müəllimləri də və bu xidmətə... Əslində, bu məqsədən ayın olmaq üçündür. Aydındır. Lamiyyə xanım əslində, ümumiləşmiş olaraq bu mərkəzin o strategiyası ilə bağlı bir məlumat verdi. Bir qədər də biz Samirə xanımın da fikirlərini dinləyək. Samirə xanım, az öncə qeyd etdiyimiz kimi, Məsələmə Dəstək Mərkəzin yeni yaradılan bu mərkəzin rəhbəridir. Uğurlu olsun. Əvvəla, xeyirli olsun, qarşıda qoyduğunuz bütün məqsədlərə qısa bir zamanda nail olasınız. Öncə bunu öyrənək, cari ildə artıq öz fəaliyyətinə başlayır, yoxsa təzə ildəmi artıq bu mərkəz öz işinə start verəcək? Deməli, bu mərkəz artıq oktyabrın 27-si tarixi ilə, 2016-cı il tarixi ilə Cənab Nazir tərəfindən mərkəzin yaradılması haqqında əmr imzalanmışdır. Mən özüm noyabr ayının 3-dən həmin müəssisənin rəhbəri təyin olunmuşam. Təbii ki, əvvəla mənə göstərilən bu etimada görə Cənab Nazirə, Bakı Şəhər Təhsil İdarəsinin müdürü Məhbət xanım Vəliyevaya öz təşəkkürümü bildirirəm və çalışacağım ki, bundan sonraki fəaliyyətimdə onların bu qarşıya qoyduqları məqsədi, onların tədqiqatlar, uzun illər tədqiqat aparıb bu mərkəzi ərsəyə gətirməsində gözləntilərini bacardıqca doğruldum. Bu, böyük ictimaiyyət qarşısında verilmiş bir söz idi. Bəli, böyük ictimaiyyət qarşısında verilmiş sözdür. Yəni ki, bu idarənin əsasnaməsi var, təlimə dəstək mərkəzinin əsasnaməsi var. Bu əsasnamə mütəxəssislər tərəfindən hazırlanıb və bu əsasnamənin də bəndləri mütəxəssislər tərəfindən müzakirə olunub. Aparıcı müddaları nədən ibarətdir bu əsasnamənin? Aparıcı müddalar nədir? Deməli, təlimə dəstək mərkəzinin əsas funksiyası məhz məktəbdə pedaqoji prosesin sistemli şəkildə idarə olunmasını təmin etməkdir və bu prosesə yardım göstərməkdir. Bilirsiniz ki, pedaqoji prosesin düzgün qurulması, təlimin düzgün qurulması bugünkü dövrdə aktual olan məsələlərdən biridir və bunun bu pedaqoji prosesin düzgün qurulmasının obyekti məhz şagirddir. Çünki şagird həmin prosesin ən məhsuldar məhsuludur. Mərkəzidir yəni. Məhsuludur, mərkəzidir və sabah bu cəmiyyətə çıxır. Cəmiyyətə çıxanda isə bu şagird özünü necə idarə edəcək, necə işləyəcək və cəmiyyətdə özünü necə idarə edəcək və cəmiyyətin xeyrinə hansı işləri görəcək. Bunun təməli məhz məktəbdə qoyulur. Məktəbdə qoyulur və bu məktəbdə də bu işin məqsədli şəkildə qurulması üçün, məqsədli şəkildə düzgün qurulması üçün məhz müəllimin, direktorun, təlim tərbiyə işləri üzrə direktor müavininin, təşkilatçının, yeri gələndə psixoloqun, hətta məktəbdə fəaliyyət göstərən kitabxanaların belə fəaliyyəti düzgün qurulmalıdır. Təbii ki, mərkəzin qarşısında duran əsas məqsəd yalnız yardım etmək yox, bir müəllimə, bir kitabxanaya yardım etmək yox, ümumiyyətlə sistemli şəkildə bütün məktəblərə yardım etmək. Yəni, birinci növbədə məzmun işlənməlidir. Məzmunun təhsil verənlərə, məzmunun təhsil prosesinin iştirakçılarına çatdırılması üçün mexanizmlər işlənib hazırlanmalıdır və həmin mexanizmlər çevik şəkildə məktəblərə ötürülməlidir. Hansı formada? Samirə xanım, hansı şəkildə? Bax, deyirsiniz yardımlar. Niyyət, yəni məqsəd başa düşüləndir. Sadəcə olaraq biz üslubu, yəni düstur şəklini bilmək istəyirik. Bax, söylədiniz ki, o mexanizmlər necə ötürüləcək, o yardımlar hansı şəkildə, hansı formada tətbiq olunacaq? Mən sizə deyim, təbii ki, Təlimə Dəstək Mərkəzi öz fəaliyyətində Azərbaycan Respublikasının təhsil qanunu, təhsil inkişafı üzrə dövlət strategiyasını, ümumi məktəb əsas götürür,
gələn fəaliyyət planını işləyib hazırlayır və həmin fəaliyyət planını məktəblərdə tədris edəcək, məktəblərdə öyrədəcək mentorlar hazırlayır. Və həmin mentorlar növbəti mərhələlərdə məktəblərə gedir və məktəbin bütün belə deyək, təhsil personalı ilə öz işini qurur və bu innovasiyaların məktəblərə ötürülməsi üçün mexanizmlər hazırlayır. Yeni islahat proqramlarının, kurikulumlarına, bayaq Lamiyə xanım dedi ki, bugün kurikulumlar cəmiyyətdə bir mənalı şəkildə qarşılanmır kurikulum proqramları. Onu çətin hesab eləyənlər də var, asan hesab eləyənlər də var. Məhz həmin mexanizmlərin məktəblərə ötürülməsi barədə istəyirəm balaca bir əlavə edim Samirə xanımın fikrinə. Məqsəd yəni bu təlimə dəstək mərkəzində 5 bölmə fəaliyyət göstərəcək. Birinci bölmə inzibati idarə etmə bölməsidir. Yəni söhbət burada konkret olaraq məktəbin idarə etmə heyətinə göstəriləcək dəstəkdən söhbət gedir. Amma hansı düsturla? Təbii ki, bəzi bölmələr var ki, var burada kurikulumun tətbiqinə nəzarət bölməsi, var inzibati idarə etmə bölməsi, başlayım təlimin təşkili bölməsi və tədrisin idarə olunması bölməsi. Bir də istedadlı uşaqlar, ümumiyyətlə təhsil alanlarla işin təşkili bölməsi ki, burada hansı ki, belə deyim də, yəni sırf birbaşa şagirdlərə hədəflənir. Amma konkret olaraq hər bölmənin özünün iş mexanizmi olacaq və artıq o hazırlanıb. Söhbət ondan gedir ki, kurikulumun tətbiqinə nəzarət bölməsi bu birbaşa olaraq işləyəcək məktəblərdə təlim-tərbiyə işləri üzrə direktor müavininə, çünki təlim-tərbiyə işləri üzrə direktor müavininin birinci vəzifə funksiyası məktəbdə metodiki xidmətin, metodiki dəstəyin düzgün planlaşdırılmasından ibarət. Yəni, bu şəxsin yeganə və yalnız bir vəzifə funksiyası yoxdur ki, ancaq cədvəl tərtib etməli və tədris prosesinin gedişatına nəzarət etməli. Xeyr, bu şəxs əsas koordinator olmalıdır məktəbdə və tədris prosesinə ötürülən instrumentləri, hansı ki, mərkəz tərəfindən, bəzi xüsusilə burada belə deyək, tədris prosesində qiymətləndirmə nəzərdə tutulub, planlaşdırma, yəni söhbət tədrisin planlaşdırılmasından gedir, sinifin idarə olunması, bu kimi konkret olaraq strateji istiqamətlər var ki, məsələn, qiymətləndirmə üzrə bir neçə nəfər mentor məşğul olacaq, yəni sırf şagird nailiyyətlərinin qiymətləndirilməsi üzrə işləyəcək, sinifin idarə olunması üzrə 1-2 nəfər mentori hazırda, yəni planlaşdırılır götürülməsi üçün və biraz sonra bəlkə o məsələyə də toxunaraq hal-hazırda proses gedir. Götürülməsi demişkən, vaxtımız bitməmiş, bu da əsas bir məsələ ola bilər. Deyəsən, yeni kadrlara ehtiyac var. Bəli, hal-hazırda. Çünki burada, belə deyim, bu sırf hər bölmənin özünün konkret qarşısında qoyulan tələblər var. Yəni, bir qrup insanlar işləyəcək sırf məzmunun yeni məzmunu, yəni söhbət indiyənə qədər tətbiq olunan kurikulumun fəal təlim texnologiyası necə ötürülməlidir və bunun tətbiqinə kim nəzarət etməlidir və necə nəzarət etməlidir? Buna cavabdeh olan mentor və metodistlər bir mərkəz, bir bölmədə qruplaşacaqlar. Konkret olaraq digər bölmələrin, hansı ki şagirdlərlə işləyəcək birbaşa, valideynlə işləyəcək, kitabxanaçı ilə, psixoloqla və tədris mühiti ilə işləyəcək. Bu mentorlar instrument, yəni konkret olaraq alətlər işləyib, o alətlər vasitəsilə sistemli şəkildə məktəbi idarə eləyəcəklər və məktəbə dəstək verəcəklər, belə deyim. Və o ki, qaldı bu mentorların hansı bilik və bacarıqlara malik olması, təbii ki, yeni kompetensiyalar onu göstərir ki, mütləq İKT bacarıqları olmalıdır, mütləq tədqiqatçılıq bacarıqları olmalıdır. Dil bilikləri çox vacibdir ki, mütləq dil bilikləri olsun, çünki tədqiqatçılıq məsələlərinə söykənə, müəllimlərin tədqiqi tədqiqat bacarıqlarını inkişaf etdirəcək insanlardır bunlar. Ona görə də bu insanların özləri daha üst qat bacarıqlara malik olmalıdırlar ki, konkret hər kəs öz sahəsi üzrə həm tədqiqatçı, həm tətbiq eləyən bir model kimi və konkret olaraq xüsusi instrumentlər vasitəsilə. Hansı ki, bu günləri məktəblə bir belə deyim, yüksək idarə edici qurumlar arasında bir konkret olaraq məktəbin dostu bir funksiyasını dostu və dəstək verici bir qurumu kimi funksiya göstərəcək bir qurumu. Təşəkkür edirik biz. Seçilən şəxs özün məktəb mühitini mükəmməl bilən bir şəxs olmalıdır. Yəni, ən azından o tədqiqatçı olmalıdır. Bəli, tədqiqatçı olması üçün mütləq məktəb mühitini bilir. Və qısaca onu deyim ki, təlimə dəstək mərkəzinə işçi qəbulu elanı bugün yekunlaşır. Bugün ayın 28-i biz demək olar ki... Neçə saat var hələ? Günün sonuna qədər. Günün sonuna qədər vaxt var əziz tamaşaçılar. Tələsə bilərsiniz. Və xüsusilə onu qeyd edeyim ki, tədris prosesində çox uğurlu olan müəllimlərimizə ehtiyacımız var bizim. Yeni gənc kadrlara ehtiyacımız var ki, təbii ki, onlar da bu prosesdə özlərini sınaya bilərlər və müsahibə mərhələsində imtihan və müsahibə mərhələsində iştirak edib təlimə dəstək mərkəzinə qoşula bilərlər.
bilərlər. Təşəkkür edirik. Uğur olsun. Və qısa bir zamanda biz ümid edirik ki, artıq gələn ildə, bir ildən sonra belə uzun çıxmasın. Biz həmin mərkəzin nailiyyətləri ilə bağlı da mütləq sizinlə görüşəcəyik və danışacaq. Çox sağ olun gəldiyinizə görə. Cəmiyyət qarşısında hesabat verəcəyik. Bəli, eynən. Təşəkkür edirik. Əziz tamaşaçılar, Bakı şəhər üzrə təhsil idarəsinin nəzdində yaradılan təlimə dəstək mərkəzi ilə bağlı danışırdıq və əlbəttə arzu etdik ki, 2017-ci ilin elə ilk aylarında və yaxın həftələrində biz bu mərkəzin nailiyyətlərindən və müvəffəqiyyətlərindən söz açaq. Şəkilmi çəkdirirsiniz babaya?